baxdın. Qonaqlar da bizim kimi saraydan çox razıdırlar. Görürəm, təkcə qonaqlar yox, elə sən də razısan. Bu hələ harasıdır, sürprizlər qabaqdadır. Təbrik edirik. Təşəkkür. Yeni saray rəhbərliyi adından Bağçalı Oteldə istirahat paketi bizdən sizlərə hədiyə olsun. Görürsən də həyatım, yeni sarayda toy bitir, amma hədiyələr bitmir. Həyatım, deyirəm, inşallah uşaqlarımız olar, onlar da gətirək bura. Burada uşaqlar üçün əyləncə yerləri, hər şey var. Olar, ey aşkım, amma mən gələk yeni sarayda bir də toy edəm. Öldürərəm, ay sənə. Zarafat edirəm ömrüm. Yeni sarayda toy eləyən cütlüklərə isə saray tərəfindən möhtəşəm Bağçalı Otel İstirahət Mərkəzində istirahət paketi bizdən hədiyyə. Ətraflı məlumat və rezervasiya üçün 050-657-70-20 nömrəsinə zəng eləyin.